Birinci Qarabağ müharibəsi şəhidi Mustafayev Rafiq Zirəddinoğlunun həyat yoldaşı Mustafayeva Ənayət Teymur qızı qaz xəttinin yerini dəyişdirilməsi barədə Azərqaz İstehsalat Birliyinə elədiyi müraciət əsasında vətəndaşın evinin girişinə maneçilik törədən 2 ədəd 57 mm qaz xəttinin yeri tərəfimizdən dəyişdirildi. Hal-hazırda xəttə boyama işləri aparılır. Müraciət etdik. Qaz xətti maneçilik törədirdi. Sağ olsunlar, gəlib düzəltdilər.